Şu adam burada işlemiyor. Evdedir. Bu kamina saatine göre de işe gidenlerin belsi gidiyor ya işlemesi gidebilmiyor. Onda bu icazeden adamların başı çıkmıyor. Hadi benim başım çıkmıyor. Komiteden olsa başım çıkmıyor. Ben icazemi harbiden alım. Neyden alım dedim ben oraya buna. Köne, bazara, markete zaten. Bunu görür cemaatin lezzeti var. Çok sağ ol. Yok, kovan ışık yok. Kovan ışıklar yok. Sağ ol. Abi bizim mahalle vəziyyətimizi soruşursunuz. Bəli. Burada hamımızın problemi eynidir. Uzağa getmək. Bax, mənim qapı bir qonşum var. Burada 8-9 nəfər bir otaqlı bir ev veriblər, orada qalırlar. Birinci bu məsələni həll eləsinlər. Bu məsələni həll eləməyən 190 mantı gətirib verəcəkdi buna. Səhv demirəm ki, qonşum. Bunu indi hara lazımdır ver. Bax, 10 nəfər, 8 nəfər bir otaqda qaldı. Nəylə dolansın? 190 manatla dolansın. Tutalım ki, mən adımı yazdırmamışam məşğulluğa. Özüm də işləmirəm. Orada burada fəhlə işləyən adama bağlanıb. Adım da məşğulluqda yoxdur. Qazanda mən neyiniyim? Bu özləri üçündür. Özləri ayırıb, özləri də götürəcək. Məşğulluqda olanlarınkini gətsinlər, versinlər, heç nə olmaz. Səhvdəmirəm ki, qonşu, niyə eləsən? Dolanışınız ana, necədir? Dolanışın pis. Bu virusla bağlı fikrin nədir? Evdə qal, çölə çıxma, bilir, dolanışı, bahatçılıqla. Çətindir, pisdir. Çünki heçərdə işləmirəm. Yolda soğan qaldırlar, maraq yarım, ha? Bir ildə yaşılaşmaya, ərzə verilmişik, hələ şəhət çağırılma söhbəti yox. Günəm minnik qazellərə gedirik, o sahə sənin, bu sahə sənin. Heç nədir, o da dayanıqdır. Adımız da məşğulluqda yox. Yox, bu kartonun qiyməti niyə qalır? Bir mal 20 qəpiyə. O harada görüşür? Soğan qaldırıb, soğan qaldırıb. Nətər donlar, nətər yaşayar? Səhv edir. Prezident əmr verir, bütün qiymətləri qaldırmayın. Amma onun yanında hamısı qiyməti qaldırır. Biz də qalır baxa baxa. Pulumuz yox, alandırıq. Yox, bir yerdən gəlirimiz yox, ailə vəziyyətimiz ağır. Bazar iqtisadi, pazarı da qaldırıblar qiymətini. Allah haqqı bir şey kəlməcə deyir. Deputat seçki vaxtı deputatlar cəmaat qapıdan əl çəkmirdi. İndi xeyir ola, bir dənə adam gəlmiş maraqlanmış görək. Mən özüm 4 dəfə bacının qəbulunda olmuşam. Heç birində mən qəbul eləmir. Nə deyir qəbul eləmir? Heç birində qəbul eləmir. Bax, bunu aparıb Müstəqim Məmmədova deyirəm. 4 dəfə qəbulunda olmuşam. Hər əsində əlimə bir düdük verib evə kimi... Nəylə bağlı getmişsiniz? Nəylə bağlı getmişsiniz? Müstəqim mənim yanına. Problemlə bağlı getmişəm. Ailəsinin problemi. Şəhv demirəm, qardaş, mən yalan danışmıram, olur, öləndirəm. Yaşılaşdırmaq, haradasa biri iş versin, işləyək, ailəmizi dolandıraq. Ailəmizin vəziyyəti çox çətindir. Səhv deyəndən pis danışam, 4 dəfə dünyada gələ bilmirik, dünyada gələ bilmirik. Ailə vəziyyətimiz çətindir. Pazarda da qiymət qalxıbdır. Soğan, kartof, pamuk, bahadır. Burda şey yoxdur, soğan alıb.